Mənim birinci tövsiyəm idi ki, bu idmana xəstələnsinlər. Təzə başlayanlar da olsa, xəstə olmalıdır bu idmana ki, bu xeyir, toy, şər, bayramlar heç bir şey səni hədəfindən yayındırmamalıdır. Bodybuilding üzrə 15 yaşına görə mən belə bir şagird görməmişəm. İnsanlar var, məsəl üçün, illərlə əziyyət çəkir, İbadın aldığı nəticəni bu qısa müddətdə ala bilmir. İbadın fiziki çox mükəmməldir. Yağış, qar, heç bir şey onu saxlaya bilmir. Yəni, Bizim onu bizim qədər gücləndirmiş ki, indi İbad 8-9 ay ərzində 110 kilo bench pressidir, 200 kilo deadliftidir və İbad belə getsə, daha da böyük nəticələr əldə edəcək. Gənclərə də tövsiyəm, yəni bugündən başlasın, ən əsası bu gün başlamaq. zala girdim, sənin bir hədəfin olmalıdır. Mən bu zala girmişəm, nə üçün girmişəm, niyə girmişəm, nə üçün gəlmişəm. Yəni, sən disiplinli olmalısan, birinci bu idmana başlayanda. Nəticə üçün tələsməməlisən. Yeni gələn idmançılar, zala girən idmançılar ilk hərəkəti izolasiya olmamalıdır, baz hərəkəti olmalıdır. Bir squat hərəkəti, bir deadlift, tiyaq hərəkəti. Əzəlaf tam formalaşandan sonra orada nə əski varsa, onu izolasiya ilə tamamlayırsan. Bunlara nəzarət eləsən, nəticə də əldə eləyərsən, istədiyin məqsədə gəlib çatarsan. Məmməd Rəhim bu qismət Facebookda birincisi bench press üzrə. Yəni, qısa bir müddətdə böyük nəticələr verirlər bizim idmançı. Profesional həvəskarlıqdan başlayır. Zala gələn idmançı, məsələn, ilk girən gündən fikirləşmir ki, mən profesional olacağım, necə olacağım. Onu zal özü toxtalaşdırır, zal özü onu uyğunlaşdırır və bir görürsən ki, məsələn, zala o formada girməyən idmançı ki vardır. İndi bu dəqiqə, məsələn, profesional powerlifting yarışlarında, məsələn, Azərbaycan çempionumuz var bizim. Əsas disiplindir. Gərək idmançıda disiplin olsun, zala girişində. Zalın vaxtında heç bir şey mane olmamalıdır. Yəni, zal insanın həyat tərzinin yarısından da çoxunu təşkil eləməlidir ki, idmançı bir nəticə əldə eləsin. Heç bir nəticə ağrısız, əziyyətsiz olmaz. Bugünün əziyyəti, bugünün ağrısı sabahın nəticəsidir. Son sözümüz bugünkü ağrı sabahki nəticə deməkdir. Son sözüm budur.